Tehran'da Azərbaycan səfirliyinə edilən silahlı hücum zamanı şəhid olan Orxan Əsgərovla vida mərasimi keçirildikdən sonra o, ikinci fəxri xiyabanda torpağa tapşırılıb. Vida mərasimində ürəkləri parçalayan görüntülər isə Orxan'ın ailəsi ilə bağlı olub. Belə ki, Orxan Əsgərovun ailəsinin çarəsiz baxışları bütün Azərbaycanı kədərə qərq edib. Xatırladaq ki, Orxan Əsgərov ailəlidir və iki övladı yadigar qaldı. Həmin andan olan digər görüntüləri sizlər üçün də təqdim edirik. Allah rəhmət eləsin.